herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Vətən müharibəsi zamanı erməni terroru nəticəsində həlak olan mülki şəhidlərin ailə üzvlərinə sosial ödənişlər təyin olunub. Bu barədə Yeni Avazkama Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, vətən müharibəsi zamanı erməni terroru nəticəsində həlak olan 94 mülki şəxsə şəhid statusu verilib. Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən onların ailə üzvlərinin şəhid ailə üzvləri üçün nəzərdə tutulan hüquqları təmin olunub. Belə ki, erməni terroru nəticəsində şəhid olan mülki şəxslərin ailələrinin 206 üzvünə müvafiq sosial təminat növləri üzrə aylıq ödənişlər təyin olunub. Onların böyük əksəriyyətinə hüquqlarına uyğun olaraq həm prezidentin təqaüdü, həm də pensiya təyinatı aparılıb. Ümumilikdə 206 nəfərdən 196 nəfərinə prezidentin təqaüdü, 151 nəfərinə müavinət, 40 nəfərinə pensiya təyin edilib. Pulunuz yoxdur Zəngəzuru verin. 12 puntu, 14 puntu, 16 puntu, 18 puntu Dağlıq Qarabağ münaqişəsi anlayışı artıq işlədilməməlidir. Qarabağ Azərbaycandır və Nida. Əlbəttə gərginlik hələ uzun müddət davam edəcək, çünki Ermənistan ictimaiyyəti məğlubiyyət acısını yaşayacaq. Onlar qisas almaq istəyəcək ki, bu da prinsipçi indiki mərhələdə mümkün deyil. Bu sözləri Axaraz açıqlamasında beynəlxalq münaqişələr üzrə ekspert Yevgeni Mixaylov bildirib. Onun sözlərinə görə Ermənistan dövlətinin saxlanılması haqqında düşünməlidir. Amma bir ay keçməmiş ölkənin yeni Xarici İşlər Nazirliyi başçısı münaqişə ritorikasını gücləndirməyə başlayıb. Ermənistan tərəfinin Azərbaycan ərazilərinə vurduğu zərbələrdən danışan ekspert vurğulayıb ki, talan edilmiş abidələr, qəbirlər və dağıdılmış şəhərlər beynəlxalq hüquq normaları üzrə işğalçı ölkəyə qarşı irəli sürülmüş iddiaya daxil edilməlidir. Fikrimcə, Azərbaycana dəyən ziyanın dəyəri daha əvvəl səsləndirilən rəqəmlərdən qat-qat çoxdur. Qeyd etdim ki, İrəvanın pulu yoxdur. Əgər ona borc verilsə, bu bir neçə nəslin əsarəti olacaq. Digər tərəfdən xatırladaq ki, 2-ci Qarabağ müharibəsinin başlanğıcında dünyanın hər yerindən erməni iş adamları təklif edirdilər ki, Azərbaycandan ermənilər üçün Qarabağ torpağını satın alsınlar. Buna əsaslanaraq İrəvana Zəngəzuru və Bakı üçün vacib olan digər strateji obyektləri verməyi təklif etmək olar ki, bu da işğal dövrünün fəlakətli borclarının silinməsi ilə nəticələnər. Müdafiə Nazirliyinin nəzdində sutka ərzində fasiləsiz qaynar telefon xətləri fəaliyyət göstərir. Bununla bağlı Nazirlik məlumat yayıb. Bildirilib ki, hərbi qulluqçuların valideynlərini və yaxınlarını narahat edən məsələlərlə bağlı müraciətləri qəbul etmək məqsədi ilə Müdafiə Nazirliyinin nəzdində sutka ərzində fasiləsiz qaynar telefon xətləri fəaliyyət göstərir. Bir daha bildiririk ki, vətəndaşlar 012 912, 012 538 6131, 012 404 7634 nömrəli telefonlara zəng edərək onları maraqlandıran suallarla bağlı müraciət edə bilərlər. Milli Məclisin deputatı Vahid Əhmədov həmkarı Rasim Musabayevın Türkiyə hərbiçilərinin Azərbaycana gəlməsinə qarşı səsləndirdiyi fikirlərinə sərt cavab verib. Yeni Avaz.com xəbər verir ki, Vahid Əhmədov demokrat azad açıqlamasında bildirib ki, Rusiyanın Azərbaycandakı 5-ci kolonu yenidən fəallaşmağa başlayıb. Onun sözlərinə görə, vətən müharibəsi dövründə 5-ci kolon Azərbaycan ordusunun məğlub olacağını düşünürdü. Ancaq vətən müharibəsində ordumuz düşməni darmadağın etdi, torpaqlarımız işğaldan azad edildi. Şübhəsiz ki, qələbəmiz düşmənlər kimi 5-ci kolonu da məyus edib. Onlar bunu gözləmirdilər. İndi 5-ci kolonun yenidən fəallaşmasının səbəblərindən biri də məhz budur. Deputat deyib ki, 44 günlük müharibədə qardaş Türkiyənin Azərbaycana dəstəyi böyük olub. Ümumiyyətlə, kimliyi ilə aslı olmayaraq Türkiyəyə qarşı bu cür yersiz fikirlər səsləndirmək yol verilməzdi. İndi Azərbaycan-Türkiyə münasibətləri çox yüksək səviyyədədir. 44 günlük müharibə bir daha onu göstərdi ki, Türkiyədən olan qardaşlarımız sona dək yanımızdadılar. Qardaş Türkiyə bütün istiqamətlərdə bizə dəstək oldu. Ona görə də qardaş Türkiyənin ünvanına xoşa gəlməz fikirlər sələndirmək əsl Azərbaycanlıya yaraşmaz. Hər kəs qardaş Türkiyə ilə bağlı danışanda fikirlərinə diqqət etməlidir. Əksinə, biz çalışırıq ki, Türkiyə və Azərbaycan arasında hərbi əməkdaşlıq daha da genişləndirilsin, Türk əsgərləri Qarabağa gəlsinlər, Şuşada, Laçında, Kəlbəcərdə Azərbaycan əsgərləri ilə çiyin-çiyinə dayansınlar. Hansısa deputat isə durub deyir ki, bu düzgün deyil, axı niyə düzgün deyil? Mən bir daha açıq deyirəm ki, 44 günlük müharibədən sonra 5-ci kolon yenə dirçəlməyə başlayıb. Buna imkan vermək olmaz.
Bu adamları Azərbaycandakı 5-ci kalonun başları ilə bərabər bir dəfəlik əzmək lazımdır. Artıq bunun vaxtı gəlib çatıb. Eyni zamanda Milli Məclisin İntizam Komissiyası da Türkiyə əleyhinə səsləndirilən fikirləri araşdırıb lazımı addım atmalıdır. Sərhədi qorumağa ordumuz yoxdur Köçəryandan şox. Qarabağdakı müharibədən sonra Ermənistanın qarşısında bir neçə böyük vəzifə durur ki, bunların həll üçün Rusiya ilə daha çox inteqrasiya və əməkdaşlığın inkişafı tələb olunur. Axaraz xəbər verir ki, bunu Ermənistanın keçmiş prezidenti Robert Köçəryan 5-ci kanala müsahibəsində deyib. Onun sözlərinə görə bu vəzifələrdən biri ordunun və hərbi texnikanın yenidən bərpasıdır. Ordu texnikada böyük itki verib. İnsanları rəqəmlərlə qorxutmaq istəmirəm. Bizim Sünnikin sərhədini qorumağa döyüş qabiliyyətli ordumuz da yoxdur. Dövlət sərhədini milis dəstələri qoruyur. Hardadır bizim hökumət? Nazirlər Kabineti 2021-ci il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərar verib. Yeniyavaz.com xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən 2021-ci il martın 20, 21, 22, 23, 24-ü Novruz bayramı, mayın 13-14-ü Ramazan bayramı, iyulun 20-21-i Qurban bayramı günləri müəyyən edilib. Azərbaycan Respublikası Əmək Məcəlləsinin 105-ci maddəsinin 2-ci hissəsinə əsasən bu qərarın 1-ci hissəsində nəzərdə tutulan günlər iş günü hesab edilmir.